Ne cinsiyetidir bu? Türk. Bir Azerbaycan cinsi yaratmadı da bu boyda koruzbazlar vardı. Nücenle türetmek olmuyor. Ya maşallah. Çent koruzları. Hamur çent. Kıymet ne çıkardı bunlar da? Bunlar nerede be? Boğazlardan. Bunlar gidiyor, reks gidiyor, reks. Reks. Aa, darıları zor da bunlar. Kanserli daha bu abi, Türk. Sık bir canım çok güzel değil mi? Abi pazar olsun da. Pazarda gönlümden bir çorba varsa var. Pazar olsun da. Bunları mesela 30'a düşüyor. 30'a 15'e yapacağım. Kötü bir şeydi. Nerede bu? Ulan. Koruzlu Ferhat'ı bu. Değilim de tüyleri koruzlu, görünüşü ama Ferhat'ı. Herkese salamlayıram Sabunçu Tavuk Pazarı'ndan. Sizler için çeşitlenmişim. Videonun sona kadar izleyin, zahmet olmasa. Elimizden geldiği kadar her şeyin kıymetini soruşmuşuz. 2024 yılı inşallah herkese dışarılı olsun. Bakın sağda solda vitaminlerin de şekilleri vardır, satışı da olur. Azerbaycan bütün bölgelerine gönderebiliriz. Herkese salamlayıram. Çok güzel bir vitamin ile karşınızdayız. Alman firmasının fosfamin adlı böyle bir vitamini vardı. Bizlerde global olan, yani çok əziyet çektiğimiz toyuqların birbirlerinin, toyuqların, cücelerin birbirlerinin tüşlerin yemeyi, esas taşı quyruq tərəfdən tüşlerin yeyir. Zayıf olanları da ki, diğer toyuqlar böyle deyək, xəsarət yetirir və toyuq cüce olsun, hayatta kalmır, itiririk. Baxın, bir çox böyle üsullarımız var idi ki, kırmızı lent bağlıydıq və yaxud alma sirkəsi verirdik, üzüm sirkəsi verirdik. Ama onun sırf vitamini budur. Vaxtını da göstereyim. 2025'in 11. ayına qədərdir. Yarım litredir, 500 millimdir. 1 litre. Baxın, 1 litre. Həftədə 3 gün, 5 gün ərzində verə. 1 litre 3 millimdir. İnşallah istəyənlər əlaqə saxlayar. Bunu 100 gram, 100 gram da satırıq. Hal-hazırda bugünkü günə qiyməti 30 manatdır. 100 gramı da 10 manatdır. İnşallah istəyənlər toyuq üçün başqa cürdə vitaminlərimiz və dərmanlarımız var. İçəşir sizlər üçün qiymətlər soracaq. Qiymət neçədir bunlarda? Yeni il qabağı 8 min. Yeni il qabağı 8 min. Bunlar neçə aylıqdılar? 3 ay yarım. 3 aylıq, 4 aylıq. İslam için neçə aylıq olarlar? Sən o boyda ördək saxlayırsan. Qiymət neçə dediniz bunlar? 8 manat. Nömrə deyə bilirsən? 51 595 15 08. Ha, pazar olsun. Ya da ünvan aracı sizde? Lösbatan. Qobuçanda. Ha, 25 manata. Samir'in de. Samir de paslayanlı pazarda olur. Ha, qəşəkdir ama. Ha, qiymətlər yumurtalarda 30 qəpik. Bax göstərir. Sarılıqdan da bilmirəm. Sarı olanı qırıb yenəcə. Hepsi de qırılıb. Yapa 50 təkər. Amma da 2. 18 təkər. Nədir? 11 manata xoruz deyir. Xoruzlar 11 manatdan. Fərələr 15 manat. Fərələr 15 manatdan. Yani diri kəsi olarak satsan da ya heç dətdə çıxılıb eləmir. Üçün zaten her bir şeyini alırsınız. Əlaqə nömrəmiz bayramdan sonra da həmişə olur. Bu qiymətə. Hə, necə alsın? Nömrə 050. 050. 709. 709. 5201. 5201. 5201. Tural bəy. Qiymət neçədir bunlar da? 90 manat. 100 manat, 90 manat. Erkəkdilər, ikisi də erkəkdilər. Yekə böyük heyvanlardır ama asıl damazlıqdır bunları. Ha, pazar olsun.
10 kilodur, o da 8 kilodur. Salam aleyküm. Salam. Qazlar neçə idi? 60 manat. 60 manata. Evet. Lində gedir də bunları? Bilmirəm ata. Xalmaqor. Yo, yo. Xalmaqor. Bilmirəm. Hə, onlar yerlidir. Xalmaqor bambaşqa bir şey olur. Yo, təmiz lində deyək də, gözəldirlər amma böyüklər. Bir dənəsi 60 manatdan da, bir dənəsi 60 manatdan. Yani yerli qazına çox fərqi var ha. Yani bak, yerli qaz böyle o qazında qalır. 7 kilo da, 7 kilodur. Hatta böyle telefon nömrə olur sizdə yerləşdirmək. İstəyirsiniz deyin yoldaşınız nömrə, bir nə istəyənlər olar. 050 635 12 oldu. 12 oldu. Pazar olsun. İnşallah isteyenler alakası. Yaxşı şey var. Odur. Budur. Sağ olun. Bunlar da sənindir. Neçə aylıq ödəklər? 14 manat. 14 manatdan. Ağırdılar özü. Neçə aylıqlı bu? 5 aylıqlı. Ha? Buradakılar? Neçə balalardır. Balalar. Ne kadar? Geçenler 5 manat. 5 manat. 5 manat. Sonra burada 2 manat. Yok, değil mi? Bunlar 2 manat. 2 manatdan. Bir haftalı itlər. Qalan bunlardan. Bir dənə 80 qəpik. Hə, nömrə deyirsən? 055 651 2554. Hə, bazar olsun da. Sağ ol. 3 dənəsi 500 manat. 2 Salma qorlar. O elçi. Salam, necəsən? Sağ ol, siz necəsiniz? Qalmaqor qazardı. Maşallah böyüklər ha. Setlərdən tam bir şey görünmür belə. Bir xoruzu iki kərə. Hə. Abdulla qardaşın xətti. Abdullanın xəttidir. Abdullanı da tanıyanlar tanıyır. Biz də tanıyırıq. Cev həyətində də olmuşuq. Sağ olsun. Çox gözəl qonaqpərvərdir. Yani Xaçmazlıların qonaqpərvərliyini də göstərdi bizə. Gözəl heyvanlar da var həqiqətən də yəni. İsteyenler bu videonun sonunda da olacak. Abdullah'ın videosu. Girip bakarsınız. Heh. Erkek yağlı adam ha. Erkek neçə yaşı var? Neçə yaşı var erkek? 2 yaşı var. Hamısı 2 yaşı var. Nömrəyə deysən? 055 715 8710. Hazır olsun. Ünvan araydı. Ünvan Ramana. Ramana. Sakod Ramanı ya? Yok, yeni Ramanı. Yeni Ramanı. Ramanı Qalasının yakınlığında. Pazar olsun o da. Heyratı. Hay bunun kıymeti neçədir? 70. 70. Bunun cinsin adı da. He? Türk. Yine boylu bu konuda da fırlanır. Neçə yaşı var daha bunun? Fevral çalpası. Fevral. Ha, pazar olsun da. Kulatı kimi gəzir ortada. Faralar neçə idi? Bunlar neçə idi? Hansızsa bu 35'e olur 30'a. 35'e 30 manatı. Ne cinsi gedir bu? Türk. Bir Azerbaycan cinsi yaratmadı da bu boyda koruzbazlar vardı. Nücenin de türetmek olmuyor. Kıymet neçeydi bunda? Davada kör olduğum için, yani emekliyim 40 manata. Ha, 40 manata. Ha, o birisi gözünde problem var. Aslında ona dermanlar da var. İster istemez təsir edəcək. Eğer versəz. 40 manata. Bu da sizin eyni. Siz ya ayrı ayrı değil. Bu da Türk cinsidir. Bu neçə yerdə qiymət bunda? 70 manata. Ha, bazar olsun. İstəyirsiniz nömrə də qoya bilərsiniz ha. Ha, 070 319 2793. Pazar olsun o da.
Sütü 120 manat. Xoruz var da. Nömrə qoymaq istəyirsən? Telefon nömrəsi demək istəyirsən? 077 332 25 11 25 11 Seyran Vatan Bazar olsun olur. 6 dişi 1 erkek. Qiymət neçədir bunlar da? Erkek 40 manat. Dişlərdə 20 manatda. Krasnodar da. Təzgür deyə bilərsən. Səndə pastaya nə olur deyəsən? Qiymət nömrə deyə bilirsən? 070 635 25 95 95 Bazar olsun qardaş. Ünvan da maçdağı aiddir ha? Hə, maçdağı. Nə cinsi gedir bu? Şamo. Şamo? 80 manat. Alan çoxdur. Yəqin bu ilçidir da. Böyle pastayan ne olursa nömrə deyə bilərsən. Pastayan ne olursa satmaq üçün nömrə deyə bilərsən. Nömrə oğlumun nömrəsini düşünmürəm. Problem yoxdur. Yəni Zəkədən 050 488 64-94 Sıx bir canım çok güzel. Ha. Ha, pazar olsun da. Pazarda görünen bitti çorba var çaba. Pazar olsun da. Bunları neyse 30'a 30'a 15'e geldi. Kötü bir şeydi. Nedir bu? Horuzdu Ferhat'ı bu. Deyirəm da tüyləri xoruzdu, görünüşü ama fərədi. Çıxmır. Bu interesting, bak o görünüşe bak bir dənə. Toyuq görünüşü var ama tüylərindən bilinir ki xoruzdu. Xoruzdu, cavan da özü. 6 aylı, 7 aylı yok. Buradaşlar neçəyədir? Bura fərəsidir. Fərələrdir. Qiymət neçə idi bunlarda? Qiyməti? Aha. 20 manat. 20 manat. Pazar olsun da. Sağ ol. İstəyirsinizsə telefon nömrəsi də deyə bilərsiniz. Necə? Satmaqda yanar. Pazar olsun. Sağ. Qiymətlər neçə idi bu? Qiymətlər erkəklər fərqi yoxdur, hansı sorta olur, 35 manat. Fərqi yoxdur, 35 manat. Fərələr 15 manat. Fərələr 15 manat. Qayıqalarda 15 manat. Qayıqalarda 15 manatdan. Daha nömrə deysən? 055 540 44-91 Bir dənəsi 15 manatdan, yapankalar. Bunu aşağıdan içə verərsən. Çəkisi bax. Yo, çəkisi baxmaq ehtiyac yoxdur. Neçədir da qiymətlər bunda? 40 manat. Bir dənəsi 40 manat. Bu nə cinsi gedir? Krasnodardır. Qara da krasnodardır. Bir dənəsi 40 manat. 12 manatda yerli xoruzlar bazar olsun. Salam, necəsən qardaş? Qiymətlər neçədir bunlar da? 12, 11 manat, 10 manat. Bu oyuna göre daha kıymet dəyişirir. Kilosu 1 kilo 800, 1 kilo 900. 1 kilo 800, 900, 2 kilo alırlar da. Ha, nömrə deysən? 050. Aha, 050. 319. 319. 02, 58. Bazar olsun, olur. Sağ ol. Mahmut da kıymetler neçə yeri? Ördəklər. Aha, ördəklər. Ördəklər 15 manat. 15 manat. Ha, balaca 90'lar. Balaca 90'lar 5 manat. 5 manat. Burada böyükləri də var. Böyükləri var orada 15 manat. 15 manat böyükləri. Mahmut da her gün burada olur. Hı. Bayrama göre bombalan boşdur. Mal yoxdur, he? Hı. Pazar olsun Mahmut da. Sağ ol, sağ ol. Burada. Sağ ol. Gittim biraz. Ağlar cütü 80 manat, rəhlilər də 100 manat. 100 manat, hə, işini xoruzlar. Bunlar nə gedir indi? Kaldık Amerikanski. Kaldık Amerikanski. Valla. Valla cürcəkdir.
Bunlardı bas böyle bu gayri adil şeydi. Mandalik on parası. Uçar ceder hep bağla buranı. Nömrə deysən? 55 774 0464 bu da Elbayindir. Bunlar kimin? Ben bilmem onu yani. Bunlar neçədir ördəklər? 25 mal. Ördək yaman çox da. Bu bayram deyəsən cəmaət az ördək yeyibdi. Nədir? Doludur bazar ördəyində. Qiymət neçədir yaşadılar bunlardır? 3 manatdan. Toyuqlar 10 manatdan. Sibray xorozu. Yumurtalar neçədir bildirçin yumurtası? Bildirçin yumurtası 30 qəpiyə. Bazar olsun yaşadılar, Allah köməyin olsun. Ya Allah. Dovşanlarda qiymət? Dovşanlar qardaşım sən, 20 manat. 20 manat. Yerli dovşanlar var burada 15 manat. Ağ olan. O rizindir, o 4 aylı, o da belikandı o. 50 manat. Bunlar nədir be? Boğazlardan. Bunlar gedir reks gedir, reks. Reks. Dərləri zor da bunlar. Kanserlidir daha bunlar, Türk. Bunlar yerdeki 20 manat. 20 manatdan. 20 manat. Bunun kanliklerdeki verdiği 30 manat. 30 manat. 2 tane de balası. Bu ne yumurtasıdır böyle? Ördek yumurtası, kaligoy yumurtaları. Kaligoy yumurtası. Nömrə deysən? 070 280 99 80 Ünvandan Maştağa. Allah kanalı xeyirli eləsin. Bazar olsun qardaş. Sağ ol. Sağ ol. Allah var. Sağ ol. Buramalar. Neçə idi buramalar? 40 manat. 60 manat. Biri də ha? Bir dənəsi 60 manat. Cütü 60 manat. Bazar olsun. Yumurtalarımız kiloyu 11 manat. Kilosu 11 manat. Bəli. Erkək, dişi. Dişi 15 manat. Dişi 15 manat. Qazlarımız. Ha, qazlar 35 manat. Qazlar neçə aylıqdılar? Belə bu ölçülər ki. Bu ölçü qazlar. Hələ ki böyük bir ölçüdür. Gələnin olacaq olacaq. Gələn ölçü. Ha, keçən ölçü. Xoruzlarımız 14 manat. 14 manata xoruzlar. Daha nömrə deyə bilirsən? 055 236 9201. Bazar olsun da. 8 manat. 8 manatdan. Sağ olsun, necəsiz? Allah köməyiniz olsun. 8 manatdan. Bunlar? Ağlar 6 manat. Ağlar 6 manatdan. Neçə aylıqdır bunlar? Bunlar 2 ay yarımdır, onlar 4 ay. 2 ay yarımlıq. 4'a. Nömrə deysən? 70 340 53 44. Sultepe. Sultepe. Bazar olsun orada. Sağ. Meşadi Oktavay 4 manat. Bunlar neçə aylıqdılar belə? 5 manat 4 manat. 2 aylıq. Bu rüslər? 3 aylıq deyil ələ. Aha 3 aylıqlar. Bunlar 6 manat. Çox götürən olsa 5 aylıq. Çox götürənə 5 aylıq. Buradakılar? Onlar da həmçinin. Eyni ilə də. Evdə də varım deyil. Kilo 300'den kilo 500'e kadar 7 manata. Kilo 300, kilo 500'den kilo 700'e, kilo 600'e 8 manata. 8 manata. Dubai Brem'e eve gelmek olan. Bir tane altı pazar buna çıkıram. 070, 891, 97, 63'e nömrəm. Pazar olsun da. Çok sağ, sağ ol. Hemşe evde kabul edirik. Pazar olsun. Evden. Sağ ol. Çok sağ ol. Eşe böyle illara çıkıram. Sağ ol. Baham. Maşallah. Kənd xoruzları? Həmiz kənd xoruzları. Qiymət neçədir bunlar da? 15 manatda. 15 manatda. Nömrə deysən? 050 050 511 511 8242 8242. Hə, bazar olsun qədər. Sağ ol. Bugünlük də bu qədər. Videoya baxaraq, bəyənərək dəstək ola bilirsiniz. Sağ olun.